Salam əziz Zeiss Optik salonu izləyiciləri. Bu gün mən sizlərə Zeiss Photofusion X şüşələri haqqında məlumat vermək istəyirəm. Zeiss Chameleon şüşə çeşidləri arasında ən son texnologiya ilə hazırlanan bu optik şüşələr tez qaralma və tez ağarma dərəcələrinə malikdir. Bunun səbəbi isə hər birinin ölçüsü 0.3 mm olan rəng zərrəciklərinin işıq enerjisinə az ehtiyacının olmasıdır. Günəş eynəyi səviyyəsində tündləşmə dərəcəsinə malikdir. Tam tündləşmə halında 94%, qapalı şəraitdə isə 50% mavi şüaların qarşısını alır. UV şüalarını həm ağ, həm də tünd vəziyyətdə 100% bloklayır. Eyni zamanda boz, tünd boz, qəhvəyi, yaşıl, mavi və qara rəng çeşidlərinə malikdir. Siz də bu optik şüşələrdən əldə etmək istəyirsinizsə, mağazamıza yaxınlaşıb sifariş keçə bilərsiniz. Məni izlədiyiniz üçün təşəkkür edirəm.